Vlogun üçüncü hissəsindən xoş gördük dostlar. Yanımda yenə Polat var. Bugün sərdən tez edəydim aslında vlogu. Prostlar şey oldu. Nədir? Saçım başım iç gündə dağınıqdır. Da səs məzdən mi? Minlər mi? 40 dəqiqə. Nəyiz? Sen de peki vlogdan biraz farklı oldu. Kutlar yandı. Şüleyin. Bu da şu yeri yer. Sardan seçeyim. Alın. Sabile o da maraqlı işini tapa bilmirik. Öncelə. Ya günlük elədiyim şeylərdən biri də ən çox yəni oyun oynamaqdır telefonda falan. Ona görə bu dəqiqə oyun seçəcəm. Mən günlük ya indi oyun video seçirəm. Nəysə. Bunda bu qədər seçdim. Çünki oyun videosuna dönəcəyəm. Yaxşısa nəysə. Yəni yaxşı oyun videosuna dönmədim. Heç görürsən belə. Dostlar indi Ömər gəlib bizə. Ya bu da təzə, ya işimin təcrübəsidir. Dostlar, yəni bu özü də vlog çəkdi. Yəni amma fürsə bizdən nə görsəsən, işi göstəririk, yəni ekipman. Bizim də vardı, yəni dostlar, alırıq. Çünki sizə bütün video çəkək. Buradan qırılır. Paşam. Salamun aleykum. Ay. Gəli. Çay içək. Dəqiqə, telefon gəl. Günlük vlogda maraqlı işini tapa bilmədiyimizi bilirəm. Heç mən də tapıram. Hava soyuqdur. Gedirik yemək yeməyə. Bu soyuqda, bu yağışda. Canlı çoxdan əl çəkdi. Nə gəldi, çıxdıq. Deyidə. Bəzi sizlər küçədə qalmış insanlara kömək eləyə, yardım fondu belə. Dostlarım gəlir. Sağ ol. Profoklu rəngi.